İllərdir qaz həsrəti ilə alışıb yanan Abşeron Gənclər Şəhərciyinin sakinləri bu həsrətə son qoymaq məqsədi ilə Akkordun binası qarşısında etiraz aksiyası keçirdilər. İllərdir burada məskunlaşma olmasına baxmayaraq, binalar qazla tam təmin olunmayıb. Binaların bəzilərinə qaz verilib, bəzilərinin isə sadəcə qaz xətti çəkilib. Problem bizdə qazdan bağlıdır. Ona görə ki, bizim bu gördüyüm bu ilə qaz işıq yedir, işıqdan çox sorunlar çəkilir. Nəyə görə? Pul ödəyə bilmirlər. Bizim evimizə qədər qaz gəlir, bir dənə kartı vermirlər ki, biz o qazdan istifadə edək. Səbəbini də bizə demirlər. Səbəb nədir ki, bu kartı vermirlər? Çəkilib, bax, bu bunların aktı. Bu göstərim ki, hamısını görürsün. Sayğac belə qoyur. Sayğacın şəkili, bəbə. Bu sayğacın şəkilidir. Bu mənim aktımdır ki, bu ev, bu bina qaza yararlı. O hamı da var. Bax, bütün xaritəyi göstərsin, xaritəyi da göstərsin. Bax, hamısında var. Səbəb nə göstərirlər? Səbəb heç bir şey. Demirlər səbəbini ki, niyə vermirlər? Neçə müddətdir bu problem? Qardaş, bu problem məndə uca 6 ildir. 6 ildir mən orada yaşayıram, mən qaz üzrə həsrətim. Biz hansı dövrdə yaşayırıq, hansı zamanada yaşayırıq? 21-ci əsrdir. Cəmaat qaz gəlsin mənim liniyamda, mənim böyrümdəki qonşum yandırsın, mən yandırmıyım. Səbəb nədir? Niyə ona qazı verirsən, mənə vermirsən? Bu partlayış deməli, mənim evimdə ola bilər. Evimdə ola bilərsə, sən bu vaxtı niyə bağlamışsan ki, bu yararlıdır? Partlayışı ilə səbəb göstərirlər ki, partlayışı olur. Deyirlər ki, partlayışı demirlər. Çox elə demirlər partlayışı. Deyirlər ki, bina rəsmi açılış olmalıdır. Rəsmi açılış üçün biz nə etməliyik? Hara müraciət etməliyik? Rəsmi açılış yoxdursa, 12 nəfərə niyə kart vermirsən? Yerdə qalan millətə niyə vermirsən? Eyni binada 12 nəfər bəli, hal-hazırda işlədirlər. Onlar da gəldilər bura, belə şikayət elədilər. 12 nəfərə kartı gecə saat 9-da 10-a işləmiş. İş vaxtı, iş rejimi qurtarandan sonra gəldilər evlərində paylandı. Biz gəlmişik, birinci səfər deyil. Mən olmuşam qaz idarəsində, Elçin müəllimin yanında, Vüsal müəllimin yanında, o Niyalitin yanında da onların qaz idarəsi, qaz idarəsinin departamentində. Olmuşam Elşən müəllim, onların rəislərinin yanında. İki dəfə olmuşam. İkisində də mənə deyib ki, 3 gün mənə möhlət verir, sizin kartlar gələcək. O 3 gündən 1 ay keçir bu şey. Yenə kart yoxdur. Mənim şikayətim odur ki, yaşlar vadam. Körpə iki dənə nəvələrim var. Qazsız dolanışımız çətindir. İşığın anda çatıra bilmirik. 250 manat xərc çəkmişik. Dünya səkdəmişik. Dedilər ki, 200 günə kartı verəcək. Amma içimizə ayaq keçir. Bizə lazımdır, öyrəydi. Boğazımızdan kəsib 250 manat dünya çəkdirək öz hesabımıza. 250 manat ödəmişsiniz ki, dünya çəkdirsin qazları. Usta pulu, nəvəl turba pulu, belə material pulu. Bundan 4 göz pulu. Amma yenə də gedirik, gəlirik, vermirik. Mümkündür. Məsələyə aydınlıq gətirmək üçün Akkordun məsul işçisi problemli sakinlərlə dil tapmaq əvəzinə onları təhqir edib. Sənin kimi qoyunları çox otarmışam deyib. Ki, sənin kimi adamların, sənin kimi qoyunların minini otarmışam. Demədin onu. Demədin, mənim yanımda deyirəm. Onu mənim yanımda deyirəm. Gör nə dedi? Mən bunu şəxsən özünə deyirəm. Mən bunu şəxsən özünə deyirəm. İndi bərdə şəxsən gəlməz. Qeyd edək ki, hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.